Bəli, mən indi əlimdə tutduğum kitabda bizim həkimimiz Qalib Əsədov araşdırıb ki, elmi əsaslarla necədir qadının beyni kişinin beynindən nə qədər fərqlənir. Və biz istərdik sizin kitabı istinad edək. Düzdür, Səfiyar bəy giriş sözündə biraz təbiətdən danışdı, amma biz də istərdik bir elm nə deyir? Siz bu mövzu barədə necə düşünürsünüz? Sizin mövqeyiniz necədir? Aydındır. Deməli, fiziki cəhətdən əgər biz götürsək, əzələ, qol gücündən götürsək, təbii ki, kişilər qadınlardan daha güclüdürlər və bu da məhz qadınların apardığı cinsi seçmənin nəticəsində erkəklər daha qüvvətli, daha əzələli, daha güclüdürlər. Çünki hər bir qadın arxasında güclü kişi görmək istəyir. Əslində, ümumiyyətlə, qadın və yaxud da kişi güclüdür sualındansa, mən o suala bir cavab verərdim ki, bu ikisi birlikdə güclüdür. Nə kişisiz qadın heç nəyə yaramır, nə qadınsız kişi yarımçıqdır, natamamdır. Cəmiyyətdə öz yerini tapmaqda çətinlik olur. Olur, ikisi bir yerdə anlaşıqlı şəkildə güclü ola bilər.